Michelangelo Sistine Kapellasının tavanında freskalar çəkməyi bitirdikdən 20 il sonra, ondan qurbanğa divarında başqa freska çəkmək istənildi. Michelangelo isə buraya Qiyamət gününün səhnələrini çəkdi. Bu və kitabının əhdicədid bölməsinə aid qədim bir mövzudur. Bu məkanın önəmini tam təxmin etmək mümkün deyil. Bura Sistine Kapellasının yuxarı qurbanğa divarıdır. Bura Papa'nın insanları yönləndirdiyi və kardinalların növbətə papanı seçdiyi yerdir. Michelangelo İsa'nı yuxarı mərkəzdə təsvir edir. İsanın hər iki tərəfində əhd-i ətiqdə olan ilahilər dayanır. İsadan aşağıda isə bağışlanmışlar və lənətlənmişlər ayrılıb. İsanın solundakılar cəhənnəmə gedəcək lənətlənmişlər, sağında isə cənnətə gedəcək bağışlanmışlar təsvir edilib. Katolik ənənəsində bundan daha dramatik və güclü əsər yoxdur. Bura dünyanın sonudur və biz İsanı lənətləmiş insanlara tərəf baxıb onların cəzasını verərkən görürük. O çarmıxa çəkiləndə aldığı yaraları göstərir. İsanın arxasında müqəddəs Məryəm gücsüz şəkildə əyilib. O, daha də da bəşəriyyət üçün çalışa biləcək vəziyyətdə deyil. Yenə də aşağıya doğru bağışlanmışlara baxır. İsanın sağ tərəfində bağışlananlar məzarlarından cənnətə doğru qalxırlar. Bu yolda onlara mələk kömək edir. Çox gözəl əsərdir, çünki insan bədənləri çox sıxdır. Həmin insanlar çox güclü və əzəlälidirlər. Onların yenidən dirilən ruhları belə çox böyük əzəmətlə yuxarı qaldırılır. Hətta mələklərdən biri rozari təsbihi ilə qaldırmağa çalışır. Bu cütlü krozari təsbihinin muncuqları ilə təsvir edilən duaların gücü ilə cənnətə qalxmağa çalışır. İsa'dan aşağıda mələklərin truba ilə ölüləri məzarından oyandırdıqlarını görürük. Uzun qızıl trubalara baxın. Burada açıq aydın şəkildə və kitabını görürük. Ancaq mələklər sanki bizim gözlədiyimiz şəkildə deyillər. Onlar çox güclü kişilərdir. Başları isə bədənlərin nisbətən çox balacadır. Elə görünür ki, çaldıqları trubalar gücdən partlayacaq. Təbii ki, onlar ölülləri oyandırmağa çalışırlar. Məzarların açıldığını görürük, ruhların dünyadan çıxdığını görə bilərik. Michelangelo'nun ruhlara verdiyi bədənlər çox gözlənilməzdir. Onların cimsiz olacağını düşünürük, onların kütləsinin, çəkisinin, ağırlığının olmamasını gözləyirik. Ancaq əsərdə tam əksidir. Həmin ruhların cənnətə qalxmaqda necə çətinlik çəkdiklərini hiss edə bilərik. Həmin bədənlərdən qorxmaq lazım deyil. Həmişəki kimi Mikayelancolo bədənə və onun əzəli olmasına önəm verib. Xüsusilə lənətlənmişlərə baxdıqda bədənə nə qədər önəm verildiyini görürük. Bir tərəfdə bağışlananları cənnətə qalxarkən, digər tərəfdə isə lənətlənmişləri cəhənnəm atəşində yanarkən görürük. Onlar qayıqda aparılır. Avar çəkənini görürük. Bu Harondur və öz böyük avarı ilə ruhları tələyir. Şeytanlar isə öz yobaları ilə ona kömək edirlər. Bir qədər mənfur səhnədir. Şeytanlar insanları qayıqdan cəhənnəmə aparırlar. Sadəcə şeytanlar öz işlərini görmürlər. Məleklər də öz növbəsində çaresizcə qaçıb burtulmaq istəyənləri yumruqlayaraq cəhənnəmə doğru itələməyə çalışırlar. Məncə ən çox diqqət çəkən tək dayanan fiqurdur. Şeytan onu aşağıdan çəkməyə çalışır, amma onun psixoloji ciddiyyəti ona lənətlənmiş adam adını verir. Belə görünür ki, o, əleyində əbədi olaraq cəhənnəmdə qalacağını anlayıb, digər şeytanlar onun ayaqlarından yapışıb aşağıya doğru çəkməyə çalışırlar. Onun sifətinə baxın. Onun əli bir gözünü örtür. Sanki o öz təlliyinə inana bilmir. Digər gözü isə Qurbanğaht divarında qiyamət günə sərində sanki fiqurlar bilərək çirkin və qəribə çəkilib. Ölçülər hamısı yanlışdır. Onların başları bədənlərinə nisbətən çox balacadır. Onların əzələləri gərgin görünür. Bu insanın bədəni çox xüsusi ilə doğrudur. Onun bədəninin böyüklüyünə baxın, başının ölçülərinə və boyuna uyğun gəlmir. Michelangelo'nun insan bədəni ilə olan münasibəti heç yüksək intibahda başqalarının münasibətinə oxşamır. Bu klassik ənənələrə və ideal ölçülərə göstərdiyi münasibətdir. O insan bədənini simvolik dəyərlər üçün istifadə edib. Əsərin gücü üçün insan bədənini təhrif etməyə qəbul edib. Dini mesajlar burada vacibdir. İnsan bədəni isə o mesajlar üçündür. Sonralar kessə Martin Luther və Protestant reformasiyasına məruz qalıb. Bu vaxt böyük həngamə var idi. Və Mikayelancelonun əvvəlki nikbinliyini dərində bədbinliyi əvəz etmişdi. Bunu ən yaxşı şəkildə Müqəddəs Katerina'nın təsvirində görə bilərik. O, çarx üzərində öldürüldüyü üçün əlində həmin çarxı tutur. Lakin o çox çirkin görünür və tavanda həvvanın gözəlliyi ilə onu müqayisə etsək, onda Mikayelancelonun bədənlər arasında necə fərq qoyduğunu anlayırıq. Bu freskanın bədbinliyini əks etdirən digər fiqur isə isanın sağ alt tərəfindəki fiqur ola bilər. Orada buludun üzərində böyük Çox bax, bir əlində bıçaq, digər əlində isə öz dərisini tutan və İsa'ya baxan birini görürük. O, diri-diri dərisi soyulan həvari Bartalmaydır. Həvarilər hər zaman onlar öldürülən zaman istifadə olunan alətlərlə göstərilirlər. Bartalmayın bıçaq tutması məntiqlidir. Sənət tarixçiləri Bartalmayın təsvirində Mikelancelo'nun maraqlı bir qərarına diqqət ediblər. Dəridəki üz əslində rəssamın öz üzüdür. Niyə Mikelancelo öz üzünü həvari Bartalmayın soyulan dərisinin üzərində qurtarıcı olan İsa və lənətlənmiş adamın arasındə təsvir edib. Daha pisisi isə odur ki, Bartalmay dərini sanki indi əlindən sürüşüb Haronun qayığına cəhənnəmə düşəcəkmiş kimi tutub. Bu mekalancalonun öz ruhunun taleyi ilə bağlı olan narahatlığından irəli gəlir. Əslində yuxarı soldan xaçdan başlayaraq, tiqanlı tacdan, İsa'dan, həvarı Bartalmayın dərisindən, lənətlənmiş adama və sonda cəhənnəm atəşinə doğru diaqonal xətt çəkə bilərik.